Zeynəb xanımın anadan olan günüdür. Və mən bu xanımın mövludu münasibəti ilə bütün müsəlman xalqını, xüsusilə də ana bacılarımızı təbrik edirəm. Xanım Zeynəb salamullah əleyha həqiqi mənada hüquq müdafiəçisi idi. Həqiqi mənada zamanəsində hüquqların tapdalanmış hüquqların müdafiəsinə qalxan bir xanım idi. Xanım Zeynəb salamullah əleyha. Xanım Zeynəbin əzəməti bundadır ki, vilayət əzəməti boyda bir haqqın tapdalanmasının əleyhinə zamanəsində qiyam eləyib və İmam Hüseyn əleyhissalatu vəssalam kimi şəxsiyyətin hüquqlarını ilk müdafiə eləyən xanım Zeynəb oldu. Yəni, bu hüquq müdafiəsinin ərdisəy özülünü xanım Zeynəb və bəlkə davam eləyən xanım Zeynəb oldusa, üçün birincisi xanım Fatıma salamun əleyhadir. İkinci məqamda xanım Zeynəb salamun əleyha və bu xanım zümrəsinin həqiqi mənada layiqli nümayəndəsi bu meydana daxil olur və kişilərin hüquqlarını ərdisəy müdafiə eləyirsə, yenə də yanılmarıq. Xanım Zeynəb kimi elə bir zamanıda qalxır və İmam Hüseyn əleyhissalatu vəssalamın tapdalanmış hüquqlarını müdafiə edir və həqiqətdə İmam Hüseyn əleyhissalatu vəssalamın simasında bütün insaniyyətin hüquqlarından müdafiə eləməyə xanım Zeynəb salamun əleyha qiyam edir və müvəffəq də olur və istədiyinə də nail olur. Çox maraqlı və diqqət olunmalı məqamlar var ki, xanım Zeynəb salamun əleyha, əgər biz o zamanəni özümüz üçün təsvir eləməyi istəsək ki, hansı zamanada, hansı şəraitdə xanım Zeynəb bu meydana atılır və bu məsuliyyəti öz üzərinə alır və müvəffəqiyyətlə və ləyaqətlə mənzil başına aparıb çatdırır və istədiyinə də nail olur. Təsəvvür eləyir, Yezid kimi bir hakimiyyət iş başındadır. 30 min qoşunun müqabilində 72 nəfərin haqqı tapdalana o cür faciəli surətdə qətli am olalar, böyündən kiçiyinə icən, 6 aylıq körfəsinə icən, 6 aylıq uşaq qətli yetirilib və həqiqi mənada faciədir. Və ən yaşlısı da 93 yaşında olan bir insandır, Həbib İbni Məzahir. Yəni, cəmiyyətin bütün təbəqələrinin nümayəndəsi, cavan, qoca, uşaq, qadın, kişi, hamı bütün cəmiyyətin təbəqələrindən nümayəndələr bu 72 nəfərin içində cəm olub və bu 72 nəfərin müqabilində diyanan və bunların əleyhinə qalxanlar 30 min qoşun çəkib. 30 min qoşunla ləşər çəkib gəliblər və haqlarını bu cürünə tapdalanır faciəli surətdə və elə də əks təbliğatlar olunur. Bu da çox maraqlı və diqqət olunmalı bir məqamdır ki, zamanı da, zamana hakimiyyətin də bütün tribunaları da bu 72 nəfərin əleyhinədir. Bütün tribunaları da bunların əleyhinə səslənə, bunların əleyhinə qiyam eləyələr, bunların əleyhinə əks təbliğatlar aparılar və həqiqi mənada bunları dindən xaric olmuş və bəşəriyyətin düşməni kimi qələmə verilər zamanəsində. Həqiqi mənada bütün tribunalar bu insanların əleyhinə təbliğatlar aparır və bunları həqiqi mənada insan düşməni kimi və İslamdan xaric olmuş bir insanlar kimi qələmə verilib və hamı da buna inanıb. Və hamı da bu 30 min içində gələnlər, yəni bu 30 minin içində olan insanlar bu niyyətlə bir çoxları gəlmişdi ki, biz həqiqətən də insaniyyət düşmənlərinin əleyhini və bunları biz qətlə yetirməklə insaniyyətə xilas edəcəyik, insaniyyətə nicat verəcəyik. Amma onların böyük əksəriyyəti allanmış və həqiqətdən uzaq düşmüş bir insanlar idi. Bu atmosferdə, Yezidin sarayındakı Şama bu insanlar daxil olanda elə cahu cəlalına beziyiblər sarayları, elə dəndəsiyahlarla ki, sanki həqiqi mənada düşmənləri məğlub eləmiş və düşmənlərə qalib gəlmiş bir abuhava ruhiyyəsi ilə yaşayır. Belə bir atmosferdə xanım Zeynəb kimi şəxsiyyət əli qolu zəncirlə bağlanmış, bunları təsəvvür eləmək olduqca
çetindir. Amma həqiqəti dərk eləmək üçün, xanım Zeynəb əzəmətini dərk eləmək üçün bula çox önəmli bir məqamlardır. Əlində qolunda zəncir ola ola, bu o cürlə cahu cəlalla bəzənmiş bir meclisə daxil ola ki, bütün hətta qonşu ölkələrdən belə qonaqlar dəvət olunub ki, biz düşmənlərimizi məğlub eləmişik, dindən, imandan, ümumiyyətlə insaniyyət aləmindən uzaq düşmüşlər, biz məğlub eləmişik və bu günləri bizim qələbə günümüzdür, biz qələbə günümüzü elan eləmək üçün böyük bir möhtəşəm şənlik mərasimi təşkil olunur. Belə bir məqamda xanım Zeynəb əli əyaqlı zəncirdə qalxa əyağa və qonşu ölkənin nümayəndələri, səfirlərinin müqabilində bu elə nitq söyləyə, elə çıxışlar, kəskin çıxışlarla çıxış eləyə və o Kərbəla çölündə qanı tökülmüş 6 aylıq uşaqdan tutmuş ta 93 yaşına olan yaşlı və axsaqqal kişinin hüquqlarını orada müdafiə edir. Nitqi ilə, bəyanı ilə, danışıq ilə, ancaq çıxışları ilə, ancaq danışığı ilə elə gözəl nitq söyləyir, bütün o meclisi və o meclisin atmosferini tam əks istiqamətə xanım Zeynəb öz çıxışı ilə eləyə bildi ki, döndərsin və elə gözəl müdafiə elədi ki, bu günlərdə onun o çıxışlarını insanlar mütaliə eləyəndə, dünyanın görkəmli şəxsiyyətləri, mütəfəkkirləri mütaliə eləyəndə öz acizliyinə etiraf eləyir və xanımın əzəmətini müqabilində təzim eləyirlər ki, həqiqətən bu xanım necəqinə böyük ruhiyyəyə malik bir xanım idi ki, əlin, qolun zəncirli ola elə bir çıxışlar eləyəsən ki, o tərəfi müqabili ki, öz qələbə hissiyatı ilə, ruhiyyəsi ilə elə bilir ki, hər bir şeyi ələ alıb, amma onu məcbur eləyəsən həmin o bəzənmiş taxtı tacını matəm abı havasına bürüyə və məcbur ola ki, mən eləməmişəm bu zülümü, bu haqsızlıqları, hüquq tapdalantıları mənim döyü, onu Kufədə İbn Ziyad elədi. Boynundan atmaq məcburiyyətində ola, halbuki 2 saat öncə özü sinəsini verib qabağa ki, biz qələbə çalmışıq. Xanım Zeynəb olmasaydı, xanım Zeynəbin o çıxışları, o müdafiəsi olmasaydı, İmam Hüseynin qanı Kərbəla çölündə batmışdı. İmam Hüseynin hamiyyatdan çıxmışdı və həqiqətən də Yezid və Yezid sülaləsi meydanda qələbə çalmış kimi qələmə verəcəkdi və qəbul elətdirəcəkdi ki, onun qarşısına alan xanım Zeynəbin o çıxışları və xanım Zeynəbin o müdafiələri və o mübarizələri oldu.